Azenerji Səhmdar Cəmiyyətinin baş idarə etmə mərkəzinin istifadə verilməsi münasibəti ilə sizi təbrik edirəm. Şadam ki, bu gözəl binada Azenerjinin bir çox qurumları yerləşir. Dispetçer mərkəzi, baş idarə etmə mərkəzi, institut, energetika institutu, tədris mərkəzi, laboratoriya, energetiklərin mədəniyyət mərkəzi. İndi mənə burada göstərilən şərait hesab edirəm ki, çox müsbətdir. Qısa müddət ərzində bu binada əsaslı yenidən qurma işləri aparılmışdır. Demək olar ki, bina yenidən qurulmuşdur. Və indi bir yerdə, bir mərkəzdə Azenerjinin əsas departamentləri yerləşir və beləliklə idarə etmək üçün daha da gözəl imkan yaradır. Çünki bundan əvvəl Azenerjinin departamentləri, qurumları müxtəlif yerlərdə yerləşirdi. Bəzi hallarda yanıq stansiyaları binalarında yerləşirdi və əlbəttə ki, idarə etmək üçün bu qədər də məbul hal deyil. Bu bina Sovet dövründə tikilib, bir müddət bundan əvvəl özəlləşdirməyə çıxarılmışdır. Azenerjinin balansından çıxarılmışdır. Və mən bundan xəbər tutandan sonra göstəriş verdim ki, bu dərhal Azenerjinin balansına verilsin, qaytarılsın. Çünki əks təqdirdə bu binanı özəlləşdirən hansısa sahibkarlar burada nəyi yaradacaqlar bəlli deyil. Çünki bina çox böyükdür, ərazisi də böyükdür, oradasa 4 hektara yaxındır və əvvəlki binanın sahəsi 13 min kvadrat metridir, indi isə artırılıb, 20 min kvadrat metrə çatdırılıb. Yəni burada ya indi hansısa bir mehmanxana, yaxud da ki şadlıq evi, yaxud da ki yaşayış binası, ya da ki hansısa bir ictimai iaşə obyekti yaradılacaqdır və energetiklər bu binadan məhrum olunacaq. Və bu bina energetiklərə qaytarılandan sonra 2018-ci ilin sonunda burada əsaslı yenidən qurma təmir işləri başlamış və uğurlar başa çatmışdır. Və bu bir də onu göstərir ki, Azərbaycan energetika sahəsinə Azərbaycan dövləti çox böyük əhəmiyyət verir. Və təsadüfi deyil ki, bizim infrastruktur layihələrinin icrası ilə bağlı ilk addımlarımız məhz energetika sahəsində aid idi. Hələ 2004-cü ildə regionların birinci sosial-iqtisadi inkişafı dövlət proqramı qəbul edilərkən orada infrastruktur layihələrinin arasında əsas diqqət energetika sahəsinə yönəlmişdir. Bu təbiidir. Çünki o vaxt biz özümüzü elektrik enerjisi ilə təmin edə bilmirik. Biz elektrik enerjisini xaricdən alırdıq və həm valyuta xaricə gedirdi, həm də ki bizim mövcud olan infrastruktur, xətlərimiz imkan vermirdi ki, ölkəmizi elektrik enerjisi ilə təmin edək. Hətta Bakı şəhərində gecə saatlarda elektrik enerjisi kəsilirdi. Yadımdadır, gənc nəslin nümayəndələri bəlkə də bunu xatırlamır. O vaxt hətta televiziyaya verilişləri saat axşam 12-də dayandırılırdı ki, insanlar televiziyaya baxmasınlar, enerjidən çox istifadə etməsinlər. Yəni, böyük qıtlıq var. O ki, qaldı Azərbaycan bölgələrinə, orada ümumiyyətcə dayanırlı enerji təminatı nədir, insanlar bilmir. Sutka ərzində ən yaxşı halda 2-4 saat elektrik enerji verilirdi və əlbəttə ki, bu həm insanların həyat tərzinə mənfi təsir göstərirdi. Eyni zamanda bizim iqtisadi sənaye potensialımızın artımına böyük problem yaradırdı. Ona görə mənim göstərişimlə 1-ci regional inkişaf proqramında bu məsələyə çox böyük diqqət göstərildi və biz dərhal işlərə başladıq. O vaxt regional elektrik stansiyalarının tikintisinə başlamışdıq. Astara, Xaçmaz, Şəki, Şağdağ və Səngəçal
elektrik stansiyalarının tikintisi müəyyən dərəcədə imkan yarattı ki, biz öz tələbatımızı özümüz təmin edək. Ancaq bununla paralel olaraq yeni elektrik stansiyalarının, böyük elektrik stansiyalarının inşası da nəzərdə tutulurdu və son 16 il ərzində bütövlükdə ölkəmizdə 30-dan çox yeni stansiya tikilmişdir. Və əgər bu stansiyalar tikilməsəydi, bugün Azərbaycan ixaldan bəlkə də 5 qat, 10 qat daha çox asılı olacaqdı, nəinki 2000-ci illərin əvvəllərində. Bu stansiyalar arasında xüsusilə böyük stansiyalar əhəmiyyət daşıyır. Ən böyük stansiya Şirvan şəhərində tikilmişdir. Cənub elektrik stansiyası təxminən 800 megavata bərabərdir bunun generasiya gücü. Ondan sonra Sumqayıt elektrik stansiyası 525 megavat. Şimal 2 bu yaxınlarda istifadə verilib, onun generasiya gücü 400 megavata yaxın. Səngəçal stansiyasının generasiya gücü 300 megavatdır. Və təkcə bu 4 stansiyanın generasiya gücü 2000 megavatdan çoxdur. Və bundan əlavə su elektrik stansiyaları tikildi ölkəmizin müxtəlif yerlərində və bildirməliyəm ki, Naxçıvan Muxtar Respublikasında tikilmiş su elektrik stansiyalarının generasiya gücü bütün Muxtar Respublikanın tələbatını ödəmək iqtidarındadır və vaxtı ilə İrandan və Türkiyədən elektrik enerjisini alan Naxçıvan Muxtar Respublikası indi tam özünü təmin edir və eyni zamanda orada ixrac potensialı da yaranmışdır. O cümlədən bütövlükdə ölkəmizdə bugün ixrac potensialı var və biz elektrik enerjisini idxal edən ölkədən elektrik enerjisini ixrac edən ölkəyə çevrilmişik. Və əlbəttə ki, bu böyük infrastruktur layihələri böyük vəsait tələb edir. Bu vəsaitin böyük hissəsi büdcə hesabına təmin edildi, digər hissə götürülmüş kreditlər hesabına və bu kreditlər qaytarılır və beləliklə biz çox müasir enerji sistemimizi yaratdıq və bugün dayanıqlı enerji təminatı ölkə üzrə çoxdan təmin edilir. Bundan əlavə, xüsusilə son illərdə görülmüş işlər enerji təsərrüfatını tamamilə yeniləşdirib, yüksək gərginlik xətlər, bizi qonşu dövlətlərlə birləşdirən xətlər inşa edildi, yeni yarımlıq stansiyalar tikildi, bir çox yerlərdə transformatorlar. Və mənim bölgələrə çox sayılı səfərlərim çərçivəsində həmişə mən maraqlanıram və vətəndaşlardan maraqlanıram ki, enerji təminat necədir və son illər ərzində hər zaman müsbət rəylər eşidirəm. Və bu məni çox sevindirir, onu göstərir ki, Azenerji və Azərişiq bu istiqamətdə çox böyük işlər görürlər. Bizim enerji potensialımız, bizim artan iqtisadi inkişafa uyğun olmalıdır. Və eyni zamanda son, deyə bilərəm ki, 2 il ərzində Azenerji yeni layihə təqdim edib, mövcud stansiyaların generasiya güclərinin bərpası. Çünki bu stansiyaların bir çoxu çoxdan tikilib, orada mövcud olan vəziyyət bizi heç cürə qane edə bilməzdir və hamımızın yadındadır ki, Mingəçevir elektrik stansiyasında baş vermiş qəza hansı fəsadlara gətirib çıxartdı. Ölkəmizi qaranlıq bürüdü, bütün metro stansiyalarında böhran yarandı və ölkəmiz qaranlığa qərq oldu. Bu, ilk növbədə səhlənkarlıq, məsuliyyətsizlik ucbatından baş vermiş qəzadır. Ona görə Azenerjinin rəhbərliyi dəyişdirildi, cəzalandırıldı, yeni rəhbərliyi gətirildi. Yeni rəhbərliyi qarşısında da çox konkret vəzifələr qoyuldu və bu vəzifələr bugün
icra edilir. Çünkü enerji təminatı her bir ülkenin döyünen ürəyidir. Bu olmasa hiç ne olur? Bu olmasa sən inkişaf etmeyecek, kənd təsərrüfatı inkişaf etmeyecek, su varma işleri təmin edilə bilməyəcək, ictimai nəqliyyat işləməyəcək, ümumiyyətcə həyat iflic vəziyyətə düşəcək. Ona görə bizim əsas məqsədimiz müstəqil enerji sistemi yaratmaq idi, xaricdən asıllığı aradan götürmək idi, enerji potensialımızı elə həcmdə yaratmalıydık ki, bizim rezervdə də kifayət qədər generasiya güclərimiz olsun və bugün bu var. Və indi müxtəlif rəqəmlər səslənə bilər, amma ən təvəzzökar rəqəmlər onu göstərir ki, bizim hazırda ehtiyatda 1000 megavat ən azı generasiya gücümüz var. Və mövcud stansiyaların güclərinin bərpası artıq başa çatır. Və bunların arasında ilk növbədə Mingəçevir istilik elektrik stansiyasını qeyd etməliyəm. Çünki bu bizim ən böyük generasiya gücümüzdür. Və həmən bu stansiyada baş vermiş qəza nəticəsində ölkəmiz qaranlığa düşər oldu. Və bu stansiyada 8 blokun hamısı yenidən qurulur. Və ümid edirəm ki, yaxın bir neçə ayda bu stansiya tamamilə yenidən qurularaq istifadə veriləcək. Və bu stansiyada təkcə bərpa olunan güclərin həcmi 600 megavata yaxındır. Təsəvvür edin. Ancaq bərpa işlərini düzgün aparmaqla biz 600 megavat gücündə əlavə generasiya sahib olacağıq. Və əgər bunu biz ayrıca bir stansiya kimi götürsək, görərik ki, bu ölkəmizin generasiya gücünə görə ikinci böyük stansiya olacaq. Canub stansiyasından sonra və digər elektrostansiyalarda bərpa işləri aparılır və biz bu istiqamətdə əminəm ki, öz hədəfimizə çatacaq. Və bütün bu işlər, o cümlədən ölkəmizdə mövcud olan sabitlik, əminamanlıq, iqtisadi inkişaf, sənaye potensialımızın artması, eyni zamanda qonşu ölkələrlə enerji xətlərinin təmin edilməsi, inşası ona gətirib çıxarıb ki, xarici investorlar artıq bu sahəyə böyük maraq göstərirlər. Biz bunu həmişə arzulamışıq. Ancaq görəndə ki, xarici investor bu sahəyə maraq göstərmir, biz özümüz bütün işləri görürük. Öz pulumuzla müəyyən hissəni biz borc kimi götürdük. Amma əsas hissəni öz pulumuzla həll etdik və bugün dünya miqyasında ən səmərəli enerji sistemindən biri məhz Azərbaycandadır və bunu təsdiqləyən Davos Ümumdünya İqtisadi Forumunun hesabatıdır. Bunu mən elə belə demirəm. Beləliklə, forumun hesabatında elektrik enerjisinin əlçatanlıq indeksinə görə Azərbaycan dünyada ikinci yerdə. Təsəvvür edin, ikinci yerdə. Bizdən qabaq sadəcə olaraq bir ölkə var. Yəni, bir çox inkişaf etmiş ölkələri qabaqlamışıq. Özürdə nə vaxt, qısa müddət ərzində. Bizim müstəqilliyimizin hələ 30 yaşı tamam olmuyor. Biz müstəqil ölkə olanda enerji təsərrüfatımız bərbad vəziyyətdə idi. Ondan sonra daha da bərbad vəziyyətə düşdü. Biz o illəri xatırlayırıq. Burada bir Barmek şirkəti peyda olmuşdur. Öyə də qeyri-təmiz sxemlər əsasında keçmiş məmurlarla sövdələşmə əsasında gəlib bizim Bakı şəhərinin bütün enerji təsərrüfatına sahib olub. Və pul qoyma əvəzinə bu sistemi bərbad vəziyyətə salıb, milyonlarla pul Azərbaycandan aparıb və bundan sonra da hələ ki bizi bu az deyilmiş elə məhkəməyə vermək istəyir. Mənim göstərişimlə bu çirkin sövdələşməyə son qoyuldu. Bu dələduz şirkət Azərbaycandan quvuldu və mənim sərəncamımla o vaxt
Azər İşıq Səhmdar Cəmiyyəti yaradıldı. Adını da mən qoymuşam, Azər İşıq. Və biz bütün enerji təsərrüfatımızı dövlət mülkiyyətinə qaytardıq. Yoxsa ki, əgər bunu etməsəydik, bugün biz qaranlıq içində yaşayacaqdır. Azenerjinin bütün əmlakı dağıdılacaqdır. Necə ki, bu bina. Təsəvvür edin, 13 min kvadrat metr binanı çıxartdılar özəlləşdirməyə və ucuz qiymətə satmaq istəyirlər. Və satacaqdılar. Əgər mən xəbər tutmasaydım, əgər mənə məlumat verilməsəydi, göstəriş verməsəydi, görün nə gözəl binada siz yerləşirsiniz. Bu, demək olar ki, bizim enerji sistemimizin tənzimlənməsi işində əsas mərkəzdir. SCADA sistemi, dispetçer sistemi, idarə etmə sistemi hamısı buradadır. Harada yerləşəcəkdi? Və bizim enerji sistemimizi də belə dağıtmaq istəyirlər. Ona görə bizim vətəndaşlar bunu bilməlidir və hatırlamalıdır. Və bugün hardan haraya gəlmiş? Dünya miqyasında ikinci yerdir. Və bugün bizim enerji potensialımız artan iqtisadiyyatı dəstəkləyir. Təkcə bu ilin 3 ayında baxmayaraq ki, neftin qiyməti düşdü, baxmayaraq ki, koronavirus pandemiyası bizim ölkəmizə də çox böyük təsir göstərdi. Qeyri-neft sənaye sahəsində 3 ayda artım 23%-dir. Və bütün bu artan sənaye müəssisələri enerji tələb edir. Və həm generasiya, həm ötürmə, həm dayanıqlı təminat, bütün bunlar bugün təmin edilir. Ona görə bugün bu binanın açılışı hesab edirəm ki, çox böyük rəmzi məna daşıyır. Təbii ki, burada institut yerləşir, baş idarəetmə mərkəzi, tədris, laboratoriya mərkəzi, dispetçer mərkəzi və eyni zamanda bu bizim enerji sistemimizin yeni simasını əks etdirir. Ona görə bu bina artıq satışdan, hərracdan çıxarılıb energetiklərə, onların sahiblərinə qaytarılmışdır. Ona görə bu binada işləyən vətəndaşlar öz vəzifə borcunu şərəflə yerinə yetirməlidir. Elə etməlidir ki, bizim enerji təminatımız daima yüksək səviyyədə olsun. Bütün bunlarla yanaşı ələ görüləcək işlər çoxdur. Azenerjinin böyük planları var və hesab edirəm ki, ardıcıl siyasət nəticəsində bütün bu planlar həyata keçəcək və bir də demək istəyirəm ki, bütün bu müsbət dinamika və eyni zamanda sabitlik ona gətirib çıxardı ki, xarici investorlar Azərbaycana pul qoymaq qərarına gəlmişlər. Və bu ilin yanvar ayında ilkin razılaşma əldə edildi, imzalandı və bərpa olunan enerji sahəsində böyük təcrübə malik olan iki böyük şirkət Azərbaycanla ilkin sazişləri də imzaladı. Və bu sazişlər əsasında ölkəmizdə 440 megavat gücündə biri külək, biri günəş, iki stansiya tikiləcəkdir sırf xarici investorların hesabına. Və onu da bildirməliyəm ki, bu layihələri icra etmək, yəni investisiya qoymaq istəyən şirkətlərin sayı 7 idi. Və onların arasında, mən də ad çəkmək istəmirəm, dünyanın ən böyük enerji şirkətləri də vardır. Ancaq müsabiqə onu göstərdi ki, iki şirkət daha gözəl şərtlər verib və onlar artıq bu işləri başlamalıdırlar. Düzdür, bu koronavirus araya girdi, ola bilər ki, müəyyən yubanma olsun, amma prinsip etibarilə bütün ilkin razılaşmalar əldə edilib. Və bu, öz növbəsində digər şirkətlərə də yol açacaq. Bizim bərpa olunan enerji potensialımız çox böyükdür. Günəş, külək bizdə bulduq. Ona görə əmin edirəm ki, həm yerli şirkətlər, həm xarici şirkətlər bu sahəyə maraq göstərəcək. Bir də xarici şirkətlərin fəaliyyəti ilə bağlı mən bildirməliyəm ki, müəyyən müddət ərzində biz bu sahəni dövlət inhisarında saxlamışdıq və bunun səbəbini də mən bildirdim.
Ancaq hal-hazırda Azərbaycana investisiya qoymaq istəyən istənilən şirkət öz təkliflərini versin və yeni stansiyalar tiksin, investisiya qoysun və bizimlə bərabər işləsin. Bilirəm ki, bəzi şirkətlərin mövcud stansiyalara marağı vardır. Ancaq buna baxmaq lazımdır, bu bizə lazımdır yoxsa yox. Çünki mövcud stansiyalar hamısı işlək vəziyyətdədir. Dövlət hesabına böyük investisiyalar qoyulur. Əgər hansısa xarici şirkət bizdən o stansiyaları daha yaxşı işlədə bilərsə, buyursun, təklif versin, göstərsin ki, nədir bunun üstünlüyü. Əgər bu özəl əllərdə olarsa, baxarıq. Əgər onlar doğrudan da daha səmərəli işləyəcəklərsə, işləsinlər. Ancaq xarici investorları mən ilk növbədə yeni stansiyalara yönəltmək istəyirəm. Gəlsinlər, pul qoysunlar. Yoxsa hazır vəziyyətdə gəlmək hər kəs istəyər. Gəl, pul qoy, istehsal elə, ötür ümumi sistemə və öz biznesini genişləndir. Bax, mənim xarici şirkətlərə tövsiyəm bundan ibarətdir və o cümlədən yerli şirkətlərə və əminəm ki, bundan sonra dövlət, özəl sektor tərəfdaşlığı bu sahədə də mümkün olacaqdır. Bir daha sizi ürəkdən təbrik edirəm və sizə və bütün Azərbaycan energetiklərinə yeni uğurlar arzulayıram. Sağ olun. Möhtərəm Cənab Prezident, mən Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin Enerji İstehsalı İdarəsinin mühəndisi Süleymanova Aytaç. Koronavirus pandemiyasının yayıldığı bir zamanda bu açılışa gəlməyiniz, Ali Baş Komandan kimi biz energetiklərə, sizin əsgərlərinizə stimul vermək və yanaşı həmçinin məsuliyyətinizi daha da artırır. Bundan əlavə bildiyiniz kimi sizin də tapşırığınızla 2018-ci ildə energetiklərin balansına geri qaytarılan bu binanın yenidən vurularaq tam istifadəyə verilməsi olduqca əlamətdar hadisədir. Çünki Azərbaycan energetiklərinin bugünkü zamana qədər hal-hazırki şəraitdə ən yüksək müasir və texnoloji avadanlıqlarla təchiz edilmiş dispetçer idarə etmə sistemi, laboratoriya, təlim, tədris və mədəniyyət mərkəzlərindən ibarət kompleksi olmayıb. Bütün bunlar bu sahədə çalışan, fəaliyyət göstərən peşəkar mütəxəssislərlə, energetiklərlə yanaşı, həmçinin biz gənc mütəxəssislərə də verilən böyük töhfə və stimuldur. Bununla əlaqədar sizə bildiririk ki, sizə əmin edirik ki, bu yaradılan imkanlardan tam effektiv və səmərli şəkildə istifadə etməklə texniki, elmi potensialı, kadr potensialı çevirməyə çalışacaq. Bununla əlaqədar bütün bunlara və pandemiyanın bu günlərində bizlərlə daxil olmaqla ölkənin bütün vətəndaşlarına göstərdiyiniz diqqət və qayğı görə sizə və birinci vitse prezident Mehriban xanım Əliyeva özləri minnətdarlığımızı bildiririk. Sağ olun, çox sağ olun. Azərbaycan Açıq Səhmdar Cəmiyyəti Təbii İstehsalat İdarəsinin mühəndisi Muxtar Mahmudov. Hörmətli cənab prezident, sizin elektroenergetika strategiyanıza uyğun olaraq həyata keçirilən islahat, inkişaf və tərəqqi mərhələləri bu gün də uğurla davam etdirilməkdədir. Baxmayaraq ki, karantin vəziyyətidir, Azərbaycan Açıq Səhmdar Cəmiyyəti həyatı fəaliyyət bir dövlət müəssisəsi kimi 24 saat fasiləsiz fəaliyyət göstərir, bu çətin günlərdə qabaqlayıcı tədbirlərin icrası ilə öz işini görür. Biz insanlara evdə qaldıyıqsə, onları fasiləsiz, qaynaqlı elektrik enerjisi ilə təmin etmək borcumuzdur. Sizin xüsusi diqqətiniz və enerji strategiyanız sayəsində enerji sistemində yenidən qurma, təmir bərpa işləri bu gün də uğurla davam etdirilməkdədir. Möhtərəm Cənab Prezident, xüsusi diqqət və qayğı göstərib gəlişinizlə bizə, energetiklərə böyük ruh, fərəh verdiyiniz üçün sizə dərin minnətdarlığımızı bildiririk. Və bütün energetiklər adından sizə bir daha söz veririk ki, istehlakçıların fasiləsiz və dayanıqlı elektrik enerjisi təchizatı daim təmin ediləcək, evlərimizdə gür işıqlar yanacaqdır. Çox sağ olun. Təşəkkür edirəm. Bir də sizi təbrik edirəm. Sağ olun.